Salam əziz abunətlər. Bu gün sizinlə dalğa optikası testlərinin izahına baxacağıq. 1-ci sualımız. Dalğa uzunluğu 3.2 -da metr olan dalğanın eyni fazada rəqs edən iki ən yaxın nöqtəsi arasında məsafə nə qədərdir? Yadda saxlamalıyıq ki, dalğanın eyni fazada rəqs edən iki ən yaxın nöqtəsi arasındakı məsafə elə dalğa uzunluğuna bərabərdir. Onda burda elə cavabımız 3.2 metr olacaqdır. 2-ci sual. İşıq bir mühitdən başqa mütəçəssərkən sürəti 3 dəfə artarsa, tezliyi necə dəyişər? İşıq şüası bir mühitdən digər mühitə keçdikdə tezlik, period dəyişmir, amma sürəti, dalğa uzunluğu isə dəyişir deyirik. 3-cü sual. İşıq bir mühitdən başqa mütəçəssərkən sürəti 2 dəfə azalarsa, tezlik necə dəyişər? Bəli, burada da qeyd eləyəcəyik ki, tezlik dəyişməz. 4-cü sual. Qırmızı qəran filə yaşıl şüşədən baxdıqda o nəyisə görünər? Bu bir nəzəriyyədir. Qırmızı qəran filə yaşıl şüşədən baxdıqda qara rəngdə görünər. 5-ci sual. Monoxromatik işıq şüaları 1-ci məhddən 2-ci məhddə keçdikdə dalğa uzunluğu 0,6 mikrometrdən qeyd eləyərək λ 1 götürək 0,6 mikrometdən λ2 = 0.4 mikrometrə qədər azaldı. 2-ci məhətun 1-ciyə birinci, nəzərən nisbi sındırma əmsalı, ikincinin n2 bölünsün n1 soruşulur. Yadda saxlamalıyıq ki, sındırma əmsalı ilə dalğa uzunluğu tərs mütənasib aslıdır. Yəni n2-nin n1-ə olan nisbəti λ2 1-in λ-da 2-yə olan nisbətinə bərabərdir. Bu da bərabərdir 0,6 bölünsün 0,4. 1,5 cavabını alarıq. Düzgün cavabımız D variantı. 6-cı sual. Sındırma əmsalı n olan mühitdə işığın dalğa uzunluğu hansı ifadə ilə təyin olunur? Yataq saxlamalıyıq çünki işığın dalğa uzunluğu λ-da bərabərdir λ-da 0 bölünsün n ifadəsi ilə təyin olunur. 7-ci sual. Bizdən artıq 7-ci sualda sındırma əmsalı, yəni nə soruşulur? n bərabərdir lyamda 0 bölünsün lyamda ilə ifadə edərik. Düzgün cavab B variantı. 8-ci sualda soruşulur ki, sındırma əmsalının işığın tezliyindən asılı olması hadisəsi necə adlanır? Sındırma əmsalının işığın tezliyindən aslı olmasa xassəsi deyilir ki, dispersiya adlanır. Həm tezi, həm də dalğa uzunluğundan asıllığı dispersiya adlanır. Qeyd edirik 9-cu sualımızı. 9-cu sualda mühitin sındırma əmsalının dalğa uzunluğundan asılığı, bəli, əvvəlki sualda qeyd edildi. Bu artıq dispersiya adlanacaq. 10-cu sual. Hansı rəngli işıq dalğası üçün mühitin sındırma əmsalı ən kiçikdir. Yadda saxlayaq üçün müəyyən sındırma əmsalı ən kiçikdir deyirsə, qırmızı rəngə uyğundur. Amma ən böyükdür dedikdə bənövşəyi rəng nəzərdə tutulur. Ümumiyyətlə 11-ci sualda cavabımız olacaq B variantı. Rənglərin ardıcıllığını belə formada yadda saxlayırıq. Deyirik ki, qırmızı, narıncı, sarı, yaşıl, göy, bənövşəyi. Ə, sizin üçün uşaqlar rahat olsun deyənə belə bir deyimlə də yadda saxlaya bilərsiz. Ə, qarı, nənə, sarı yaylığı mənə göndərə bilərsənmi? Və dediyimiz cümlədəki ə, sözlərin baş hərfləri rənglərin sıralamasına uyğundur. Və yadda saxlayırıq ki, qırmızı rəngin sındırma əmsalı ən kiçik olur. Qırmızı rəngin ən sındırma əmsalı ən kiçik olur, lakin qırmızı rəngin bilməliyik ki, v sürəti ən böyük olacaq. Həmçinin lambda da dalğa uzunluğu ən böyük olacaq. E, və e, növbəti rəngimiz o, bənövşəyi rəngdə isə əksinə n böyükdür, v kiçikdir, lambda da kiçikdir olacaqdır. Yəni ən kiçik qiymətləri alacaqdır. Daha sonra növbəti sualımıza keçirik. 12-ci sual. 12-ci sualda verilib ki, işıq bir mühitdən başqa mühitə keçərkən sürəti 1.5 dəfə azalarsa tezliyi necə dəyişər? Artıq tezliyin periodun dəyişmədiyini qeyd eləmişik. Onda 12-ci sualda düzgün cavabımız olacaq E variantı. 13-də də yenə tezliyin dəyişməsi soruşulur. Düzgün cavabımız olacaq A variantı, dəyişməz. 14. Prizmalı e, spektroskopun iş prinsipi hansı fiziki hadisəyə əsaslanır? Yadda saxlamalıyıq ki, burada düzgün cavabımız olsaq, dispersiya hadisəsinə əsaslanır. 15-ci sual. Dalğa uzunluğu 3.6 metr olan dalğanın eyni fazada rəqs edən iki ən yaxın nöqtəsi arasındakı məsafə nə qədərdir? Bu e, sualımız 1-ci sualının eyni sualdır. Burada da cavabımız olacaq 3.6 metr cavabın. Yəni 15-də C variantını götürəcəksiniz. 16-cı sual. Ağ işıq şüası prizmadan keçdikdən sonra ayrıldığı rəngli şüalardan 4-ü göstərilmişdir. Hansı şüaya uyğun dalğa uzunluğu ən kiçidir? Artıq dalğa uzunluğu ən kiçidir şərtini biz bayaq e, rənglərin nümunəsində bildirdik. Dalğa uzunluğu ən kiçidir deyiriksə 4 götürəcəyik, amma ən böyük desəydi 1. E, 17-ci sualda dalğa uzunluğu ən böyükdür deyir. Onda 17-də düzgün cavabımız olacaq B variantı. 18-ci sualımıza baxırıq. 18-ci sualımızda bizdən soruşulur ki, hansı şüaya uyğun kvantın enerjisi, kvantın enerjisi ən kiçidir. Kvantın enerjisi y = h nö düsturuna görə, digər iti, ki, tezliyin, tezliyin kiçiyi enerjinin də kiçik qiymət deməkdir. Və burada tezliyin kiçik qiyməti, yadda saxlayırıq ki, 1 şu halı tezliyin kiçik qiymətinə uyğundur. 4 şu halı tezliyin böyük qiymətinə uyğundur. Deməli, tezliyimizin bizdən 18-də soruşulur ki, tez kvantın enerjisi ən kiçidir. Enerjisi ən kiçidir deyəcək ki, 1 cavabı olacaq. Amma 19-da isə enerjisi ən böyükdür deyir. Onda düzgün cavabımız olacaq. 4 D variantı. 20-ci suala baxırıq. Ağ işıq şüası şüşə prizmadan keçdikdən sonra ayrıldığı rəngli şüalalardan 4-ü göstərilmişdir. Hansı hansı şüa üçün şüşənin şə, sındırma əmsalı ən kiçidir? Sındırma əmsalının keçiliyin baxın bu şəkildə Birinci şuа nisbətən azdır. İkinci şuа bir az, sınır. üçüncü ən çox sinan isə hansı olacaq? 4-cü şuа. Bu baxımdan götürürük. Deməli bizdə ən kiçidir, e, dediyinə görə 1. E, 21-ci sualda isə ən böyükdür dediyinə görə götürəcəksiniz 4 E variantı. Daha sonra şuа prizmadan keçən ağ işığın ekranda alınan MN Spektrə göstərilmiş spektrin hansı hissəsi bənövşəyi rəngə uyğundur? Bənövşəyi rəng ən axırıncı rəngə olduğuna görə burada 5-i götürürük. Qırmızı rəngilsə, birinci rəngə olduğuna görə 1-i A variantını götürərik. Növbəti sualımız 24. Monoxromatik işıq havadan şüşəyə keçərkən işığın dalğa uzunluğu necə dəyişir? Diqqət eləsək, havadan şüşəyə keçərkən n Sındırma əmsalı 2 dəfə artır. n bərabərdir 2 dəfə artır. Və bizdən işığın dalğa uzunluğunun dəyişməsi soruşulur. Diyərik ki, λ da bərabərdir, λ da 0 bölünsün n düsturuna görə λ n ilə tərs mütənasibdir. Bu deməkdir ki, bunun 2 dəfə artması λ-nın 2 dəfə azalması deməkdir. λ-nın 2 dəfə azalmasının faizlə ifadəsi 50% faiz azalır. Yəni 100 - 50 bölünsün 100, bu da bərabərdir 1/2-ə. Yəni lambda nız 2 dəfə azaldı. 25-ci suala baxırıq. E, uzunluğu 300 nanometr olan. Qeyd etməliyi ki, uzunluq r = 300 nanometr götürəcəksiniz. Və dalğanın iki nöqtəsi arasındakı məsafə 50 nanometr verilmişdir. Həmin nöqtələr arasındakı fazalar fərqini deyir, təyin et. 2 nöqtəsi arasındakı pəs, məsafə dalğa uzunluğu ilə da bərabərdir 50 nanometr. Fazalar fərqimiz fi bərabərdir suala. Yata saxlayırıq ki, fi-miz bərabərdir 2 pi r er bölünsün liyamdaya. Qiymətlərimizi nəzərə alsaq, yəni 2 pi vurulsun 300 bölünsün 50 Bu da bizə burada verəcək 300 ilə 50-miz. Daha doğrusu biz burada uzunluq deməli dalğa uzunluğu verilmişdir. Onda biz bunların yerini qarışıq götürdük. Belə qeyd eləyirik. R = 50 Diamda bərabərdir 300 götürürük. Onda phi bərabərdir, sual deyir ki, phi bərabərdir 2 pi r bölünsün diamda. Qiymətlərimizi 2 pi vur 50 bölünsün 300. Burada bizə verəcək 2-nə 6-mız gedir 3. pi bölünsün 3-ə bərabər olacaq. Düzgün cavabımız 25 də olacaq, C variantı. Növbəti sualımıza baxırıq. 26-cı sualda da bizə həmçinin verilib ki, ə, uzunluğu Qeyd edirik, 26-cı sualdır. Uzunluğu L yamda bərabərdir 400 nanometr. Fazalar fərqi fi bərabərdir pi bölünsün 2-yə. E, məsafə R-i soruşur. R er bərabər suala. Yenə deyirik ki, fi bərabərdir 2 pi R er bölünsün L yamda. Buradan R er bərabərdir qeyd edirik, fi L yamda bölünsün 2 pi-yə. Qiymətlərimizi nəzərə alsaq, fi-imiz pi bölünsün 2 Liamdamız bizə verilib 400. Burada da 2 pini qeyd edirik. P-lərimizi ixtisar edirik 4 və bunların da ixtisarından 100. Və bunu ə, biz nano ilə verilib. Nano nəzərə almadıx hesabatımızda. Nano da bilirik ki 10 üstdü -9-dur. 10 üstdü -9-dursa, onda mikrometrə çevirdiydə 100-ü də 1000-ə bölürük, yəni 10-də 10 üstdü -3-ü bununla ayırırıq, 10 üstdü -6 bizə mikro verir. Onda olacaq 100 bölünsün min 0.1 mikrometr. 27-ci suala baxırıq. İşıq bir mühitdən digərinə keçərkən dalğa uzunluğu 1.9 dəfə azalarsa, dalğa uzunluğu 1.9 dəfə azalır və sürətin necə dəyişməsi soruşulur. Biz də bilirik ki, sürət V bərabərdir lambda nöyə görə, digəriçi e, lambda ilə düz e, götürür, yəni daha doğrusu lambda ilə düz götürüb digəriçi əgər dalğa uzunluğumuz Azalırsa onda sürətimiz də 1.9 dəfə azalacaq. Düzgün cavabımız A variantı. Sonra 28-ci sualda da e, sürət 2.3 dəfə azalarsa, onda yenə də deyirik ki, 2.3 dəfə azalar. 28-ci sualımıza düzgün cavab olacaq A variantı. 29-cu suala baxırıq. İkinci şəffaf mühitin Birinci şəffaf mühitə nisbətən sındırma əmsalı 0.8-dir. Deməli, ikinci şəffaf mühit n2/n1 bərabərdir nisbəti 0.8-ə. Daha sonra ikinci mühitdəki dalğa uzunluğu λ2 = 6*10^-7, birinci mühitdə λ1 bir bərabərdir suala. Qeyd edər içi n2 bölünsün n1 bərabərdir Liamda 1 bölünsün Liamda 2-yə. Buradan da nisbətimiz bizə verilib ki, 0.8, 0.8 bərabərdir Liamda 1 bölünsün 6 vurulsun 10 üs mənfi 7-yə. Buradan da Liamda 1 bərabərdir. Bunların hasilini götürəndə 4.8 vurulsun 10 üs mənfi 7, 29-da düzgün cavabımız olacaq A variantı. 30-cu suala baxırıq. 30-cu sualda verilib ki, işıq Optik sıxlığı az olan mühitdən optik sıxlıq çox olan mühitə götürülür. Sıx, sıxlığı deyəndə n nəzərdə tutulur. Deməli n1 kiçik qiymətindən n2 böyük qiymətə keçir. Yəni sıxlığımız artdı. E, n-imiz sındırma əmsalımız artdı. Sındırma əmsalımız artdı və bizdən soruşulur ki, tezlik və dalğa uzunluğu necə dəyişir? Ümumiyyətlə bilirik ki, n = λ0 / λ da düsturuna görə deyə bilərik ki, bizim sındırma əmsalımız Liam təzə, yəni dalğa uzunluğundan tərs asılıdır. Əgər n-imiz artırsa, onda liyamdamız deyirik ki, azalacaq. Amma bir müddətdən digər müddətə keçsə də, tezlik, period dəyişməz. Onda n dəyişmir. Liyamdanın da azalması 30-da düzgün cavab olacaq. B variantı. 31-də də eyni qaydada gedirik. Yenə də n-imiz artır, liyamdamız deyirik ki, azalır. Liyamdamız azalır. Yenə də e, liyamda azalır daha doğrusu burada leymdan azalması yəni sürətinin azalması deməkdir. Sürət azalır və nöyümüz dəyişmir. C variantı olacaq. 32-ci suala baxırıq. 32-ci sualda bizə verilib ki, lambda-nın n-dən e asılıq qrafiki hansıdır? Bilirik ki, lambdamız n-lə e tərs mütənasib asılıdır. 32-ci sualda düzgün cavab D variantı. 33-də V-nin lambda ilə V, v bir-birindən düz mütənasib asılı olduğundan, onların ikisi də n-dən e tərs mütənasib asılıdır. Çünki məsələn biz bilirik ki, n bərabərdir C bölünsün V. Burdan da V bərabərdir C bölünsün n. Bu düstura görə də V n-dən -E tərs asılıdır deyərik. Daha sonra 34-cü sualda vakuumda yayılan işığın dalğa uzunluğunun t-dən asılılığı vaquumda liyam da bərabərdir c vur t buradan liyam da t-dən düzmütən nisbətlidir. Daha sonra 35-ci sualda isə bizdə e nöydən asılığı soruşulur, onda c bölünüyü yazarıq, digər iki tərsin mütənasib asılıdır. 36-cı suala baxırıq. 36-cı sualda deyir ki, hansı şoğanın şədə yayılma sürəti e, ən kiçidir? Yayılma sürəti kiçidir, əvvəldən də dedik ki, 4də olacaq. Böyükdür desəydi 1 də. E, Yuxarı e, 37-ci sualda verilib ki, yayılma sürəti ən böyükdür. Onda 1 götürəcəksiniz. E, 38-ci sualda bizdən soruşulur ki, Deməli, tezlik ən kiçidir. Sürət böyükdürsə, tezlik kiçidir götürürsüz. Onda düzgün cavabımız olacaq 1. Tezliyin dəyişməsin sındırma əmsalı ilə düz asılılıq olaraq götürüb yadda saxlaya bilərsiniz. Yəni birdə deyirik ki, sındırma əmsalımız ən kiçidir, deməli tezliyimiz ən kiçidir. Yəni sındırma əmsalı, tezlik, n və nü-nü birlikdə yadda saxlasaz bir işə təhlil eləsək daha yaxşı olar. N, həmçinin E enerjidə bunlar üçü eyni e, nəticələri verir. Amma sürət Liam da isə eyni nəticələri verəcək. Sonra 39-cu sualda isə tezlik ən böyükdür. Sındırma əmsalı ən böyük olanı 4dür. Deməli tezliyi də ən böyük olacaq 39-da E variantı. 40-cı suala baxırıq. Monokromatik işıq sındırma əmsalı böyük olan mühitdən sındırma əmsalı kiçik olan mühitə keçir. Deməli, bizim burada sındırma əmsalımız azalır, çünki böyükdən kiçiyə e, keçdi dedik. Onda deyir ki, dalğa uzunluğumuz sındırma əmsalından tərs asıl olduğuna görə dalğa uzunluğu azal azal e, azalırsa bu artır. Amma tezliyimiz sabit qalacaq. 40-da A variantı. 41-ci sualda isə e, n deyir artır. Onda n artırsa, l e, lambda bərabərdir e, qeyd eləmiş yəxə düsturumuz l lambda 0 bölünsün n. Bu artırsa bu azalacaq. Dağı uzunluğu azalır, tezi sabit qalır, düzgün cavab olacaq B variantı. 42-ci suala baxırıq. Monoxromatik işıq dalğası optik sıxlığı böyük olan mühitdən optik sıxlığı kiçik olan mühitə keçir. Yəni ki nimiz yenə də azalır. Biz n-imizin azalması dedikdə λ-damızın artması deməkdir, amma bir mühtədən digər mühtəçəsidə period və tezlik dəyişmir. Ona görə də götürəcəyik burada düzgün cavabımızı 1, 5 cavabı olacaqdır. Növbəti sual 43-cü suala baxırıq. 43-cü sualda bizə nə verilib? Deməli 40 üsə monoqromatik işıq dalğası optik sıxlığı kiçikdən böyüyə, yəni ki n artır, λ Ə, azalır. Dalğanın sürəti dediyinə görə V də azalır, amma periodumuz konstant qalacaq. Onda düzgün cavabımız sürətimiz azalır. Ə, deməli 1, periodumuz dəyişmir, 4. Düzgün cavabımız olsaq D variantı. 44-cü suala baxırıq. Bizə verilib ki, ağ işığın şüşə tezmada dispersiya zamanı alınan şaxtlardan ikisinin yolunu göstərirmişdir. Və bizə sürət və tezliklərin müqayisəsi soruşulur. Qeyd elədiyi ki, birincinin Həm dağ uzunluğu, həm sürəti ikincidən böyükdür. Yəni V1 > V2-dən. Laçkin sındırma əmsalı, məsələn, deyir ki, burada 1-ci n1 < n2-dən. Bu da o deməkdir ki, n1 < n2-dən. Bizim düzgün cavablarımız olacaq V1 V2. > V2. №1 sualdır. №2 44-də D variantı, 45-də eyni qaydada həll edirik. Burada yenə deyirik, e, sürət, dalğa uzunluğumuz eynidir. Məsələn 44-nə 45-ə əlaqənləndirirəm. V1-in V2-dən böyük olması λ1-in λ2-dən böyük olması deməkdir. m1-in m1 və həmçinin enerjidə E1, E2, bunları bir üçlü kimi baxırıq. Bunlar isə ikisinin Ümumimoollaq təhlil eləyirik. Deməli 45-də də düzgün cavabımız olacaq A variantı. 46-cı suala baxırıq. Açar sözlərdən hansı ardıcıllıqla istifadə etmək mətnin təhlil etmək olar? Verilib şəffaf üçbucaqlı prizmanın yan səthinə düşəndə düşər düşəndə sınaraq göy rəngə ayrılır. Əlbəttə ki, bu ağ işıqdır. Deməli, qeyd eləyirik 3. Bunlardan ən böyük tezliyə malik işıq. Qeyd etməliyəm ki, bənövşəyi də, çünki bənövşəyin sınması da böyükdür, tezliyi də böyükdür. Onda 3, 2 daha sonra ən kiçik tezliyə malik olan qırmızı 1. Ən kiçik e, tezliyə malik işıq qeyd elədik. Prizmada ən çox sınan diri çi bənövşəyi 2 e, ən aslına nəyse qırmızı bu ardıcıllıq E variantına uyundur. 47-ci sualda da eyni qaydada işləyirik. 47-ci sualda da yenə e, ağ rəncimiz e, diri ağ işıq yetdirənci ayrılır. Bunlardan ən böyük dalğa uzunluğu olacaq e, qırmızı ən kiçik dalğa uzunluğu bənövşəyi bu rənglər üçün plizmada sındırma əmsalı Ən böyük olan, bənövşəyi ən kiçik olan qırmızı olacaqdır. E, deməli 47-ci sualda düzgün cavabımız olacaq A variantı. 48-ci suala baxırıq. 48-ci sualda bizə verilib ki, monoxromatik işığın vaquumda dalğa uzunluğu həm də sıfır, tezliyi isə nu sıfırdır. Vaquumda sındırma əmsalı 2 olan mühitə keçiddə vaquumda sındırma əmsalı yadda saxlayırıq 1-dir. Mühitdə sındırma əmsalı 2-dir. Yəni sındırma əmsalı 2 dəfə artdı deyirik. n bərabərdir 2 dəfə artır. Sındırma əmsalı e, 2 dəfə artması bunu göstərir ki, dalğa uzunluğumuzun 2 dəfə azalacaq. Dalğa uzunluğumuz 2 dəfə azalacaq, bir müddətdən digər müddətə keçsə də teziyimiz olduğu kimi qalacaq. Düzgün cavabımız olacaq B variantı. Daha sonra 49-cu sualda biz diqqət eləyirik nəyə? Bizdən nyamdalar soruşur. Ümumiyyətlə qeydə saxlayırıq ki, V həmçinin nyamda bucaqdan, yəni sinus ə e, alfa sinus beta nisbəti sürətdən düzmütənasibslıdır. Amma sındırma əmsalı isə nimiz isə bucaqdan tərs asılıdır. Yəni düzmütənasib asılı olduğuna görə ən böyük bucaq. Baxın, burada perpendikulyarlara bax bu verilən qırıq-qırıq xətlərə diqqət eləməliyik. Burada bolsun bu 1 2. Perpendikulyarımız bu qırıq-qırıq verilən xətlərdir. Bura düşən düşmə bucaq. Baxın, bu hissəyə baxırıq ə e, e, daha sonra növbəti hissəmizdə bir qədər kiçilmə var. Bura qədər qeyd eləyirik və burdan da belə bir perpendikulyar endirilir. Bu hissədən isə diqqət eləsək görürsüz bucağımız böyüyür. Deməli ən böyük oldu harda? 3 böyük oldu bir hissəsi daha böyük olduğuna görə 3 böyük oldu birdən bu da böyük oldu 2-dən bucaqlarımıza görə deyək ki 2də belədir. Bucaqlarımız əgər belədirsə onda sürətimiz də davam uzunluğumuzla bu şərti ödəyəcəkdir. Düzgün cavabımız burada olacaq A variantı. 50-ci suala baxırıq. Şəffaf prizma üzərinə düşən ağ işıqdan alınan monoxromatik 1 və 2 şüalları üçün Euler Venn diaqramında uyğun ifadələri müəyyən edin. Verilib bizə E burada dalğa uzunluğu daha böyükdür. Dalğa uzunluğu daha böyükdür birə aid xassədir. Mühitdə sürəti böyükdür. Bu da birinci işıq şuxasına aiddir. Deməli 1 2 bir yerdə götürəcəksiniz. Artıq elə 50-dən 1 2-ni bir yerdə götürən kimi deyiriki ki, düzgün cavab D variantı olacaq. Vaakumda da yayılır. O birsinin isə tezliyi ilə sındırma əmsalı. Görürsüzmü? 3-nə 4 tezlik sındırma əmsalı. Enerjidir versə yenə də bunlar bir üçlüdür bir üçlü olaraq bunları bir-birindən ayırmırıq. Növbəti sualımıza baxırıq. 51. 51-ci sual. Şəffaf prizma üzərinə düşən ağ işıqdan alınan monokromatik 1 və 2 şualları üçün Euler Venn diaqramında uyğun ifadəni qeyd edin. Yenə də dalğa uzunluğu daha kiçikdir deyirsə, dalğa uzunluğunun kiçik halı 1-lə uyğundur. E, belə götürək. Deməli verilib bizə 1 2 bu da ki 3. Belə bir formada şəklimizi götürürük. Ümumilikdə bura 1 şüası üçün, bu da 2 şüası üçün də e, bizdə qeyd olunur ki, e, dalğa uzunluğu daha kiçikdir. Dalğa uzunluğu daha kiçikdir. Daha sonra e, verilib müddət sürəti müddət sürəti daha kiçikdir. Biz nəyə diqqət etməliyik? 51-də, 51-də deyirik ki, 3-cü hissəmizdə, yəni verilən iki şüanın iki şüasının dalğa uzunluğu, daha sonra sürəti ən böyük olacaq. Daha sonra bir şüasında isə əksinə dediklərimiz kiçik qiymətlər alacaqdır. Qeyd eləyirik, 52-ci sualda, 52-ci sualda verilib ki, hansı ifadələr doğrudur? Hansı ifadələr e, doğrudur deyilsə, onda yayılma istiqaməti dəyişmir. Burada 52-ci sualda diqqət eləyəcəyimiz məqam nədir? Burada görürük ki, 90 dərəcə altında düşüb işıq şüası, ona görə deyirik yayılma istiqaməti dəyişmir. Amma e, müəyyəm zələ altında düşüydə yayılma istiqaməti dəyişəcəkdir. Ona görə 1 1 düzgündür. Növbəti hissəmiz isə sürətin bir e, belə götürək. Sudan havaya keçidə sürətimiz artır. Havadan suya keçid edisə sürətimiz azalır. Bir növ belə e, yadda saxlaya bilərsiz ki, suda e, bir növ m, sıxlığımız daha böyük olduğuna görə sürətimizin yayılması bir qədər zəifləyir. Bu formada yadda saxlaya bilərik. Sonra 53-cü sualda da verilib, yenə 90 dərəcə bucaq altında düşür. Ona görə düzgün cavabımız olacaq. E, Yayılma istiqaməti dəyişmir, bir sürəti isə havadan suya keçdiyinə görə azalır. 54-cü suala baxırıq. Monoxromatik işığın birinci mühitə düşmə bucağı alfa və ikinci mütə e, sındırma bucağı gamma dır və bizə verilib ki alfa böyükdür gamma və mütə sındırma əmsalları üçün deməli əgər alfa gamma-dan böyükdürsə onda dağa uzunluqlarda. Liamda 1, bir, yəni birinci mühitin dağa uzunluğu Liamda 1 böyük olacaq Liamda 2-dən. Händsinin sürət də V1 / V2-dən. Axı bayaqları qeyd elədik ki, dağa uzunluğu ilə bucaqlarımız düz asılıdır. Bu alfa 1-ci mühitə aid olandır. Gamma isə 2-ci mühitə aid olandır. 55. İşıq şüası 2 mühiti ayıran səthə düşür. Işığın dalğa uzunluğu birinci mühitdə 3.2 x 10^-7, ikinci mühitdə isə bu e, 8 x 10^-7 metrdir. İkinci mühitin sındırma əmsalı n2/n1 bərabərdir nəyə? Deyirik ki, həm də 1 bölünsün, həm də 2, həm də 1-imizdə 3.2 x 10^-7 verilib. 3.2 x 10^-7-nin 8 vurulsun 10 üstdə mənfi 7-yə nisbəti 0,4 cavabını verir. 56-cı suala baxırıq. 56-cı sualda nəyə diqqət eləyirik? Deməli, e, bizə verilib ki, n1/n2 3/2-yə bərabərdir. Bunu çarpaz vurub atsax, 2n2 = 3n1-ə. Burdan da n2 = 1,5n1 cavabını alarıq. Və Göründüyü kimi n2 n1-dən böyükdür. n2-nin n1-dən böyük olması artıq deyirik ki, dalğa uzunluğu ilə e, sürətimiz, dalğa uzunluğu ilə e, sürətimiz bir-birinə tərsin mütənasib aslıdır. Yəni n2 1.5 n1 e, qiymətinə bərabərdir. Onda deyirik birinci hissəyə uyğun gələcək. Liamda 1 böyükdür, Liamda 2-dən v v1 bölüşdür v2-dən əksinə olaraq, yəni n2n1-dən bölüc olanda v1 v2-dən yəni həm də 1-dən, həm də 2-dən bölüc olmalıdır. İkinci hissədə isə qeyd edilik n1 n2 2d 3ə bərabərdir. Çarpaz şəkildə vurub açsaq 2n1 = 3n2-yə n1 = 1.5n2. Artıq burada n1 n2-dən böyükdür. n1-in n2-dən böyük olması ə, əksinə olaraq digər üçün nə olacaq burada? Olacaq λda1 λda2-dən kiçik olmasız və v1 v2-dən cd. Amma 3-cüdə n1 n2-yə bərabər alınır. Ona görə də deyirik ki, burada λda1 λda2-yə v1 v2-yə bərabər olacaq.